Universitetdə səhv ixtisası seçib, bundan sonra həyatınızı bu səhv ixtisasa bağlı olacağını düşünürsünüzsə, o zaman bugünkü müsahibəmiz sizin üçün faydalı olacaq. Bugün Yasaykən bloqunun iki qonağı var. Onlardan biri ixtisasca kimyaçı, digəri isə məhkəmə tibbi ekspert olub. İndi isə Azərbaycanda çox populyar olan Fibonacci oyunun müəllifləridirlər. Qarşılayın Sənan Mahmudov və İsmail Əliyev. Salam Sənan bəy, salam İsmail bəy. Mən sizi Yasaykən bloqunda görməyə çox şadam. Qarşılıqlı da, çox sağ olun dəvət edəndiniz. Çox sağ olun, biz də çox şadıq. Birinci sualım Fibonacci oyunu ilə bağlıdır. Necə yarandı, ideya haradan gəldi? Biz İsmail'la artıq uzun illərdir, bir 10 ilə yaxındır bir komandada oynamışıq və bir-birimizi intellektual oyunlardan tanıyırdıq. Daha sonra xarici ölkələrdə, yəni bu tip oyunlara marağın artdığını gördük və biz, yəni Azərbaycanda bunu ilk dəfə eləmədik, amma onu qeyd edə bilərəm ki, biz Azərbaycanda bunun populyarlaşmasında ən önəmli rol oynadıq. Gördük ki, insanlarda böyük tələbat var, istəyirlər öz intellektual biliklərini haradasa nümayiş etdirsinlər, daha sonra öz asudə vaxtlarını səmərəli istifadə etsinlər və alternativ bir əyləncə yaratdıq. İsmail'la danışdıq, götür-qoy elədik və başladıq. İsmail indiyə kimi indi bizim aparıcıdır, müəllifdir. Mən də sualları yazıram, yığdıq dostlarımızı, tanışlarımızı. İlk oyuna başladıq, ilk oyun cəmi 13 nəfər gəldi, 4 komanda ilə. Daha sonra artıq gördük ki, populyarlaşır. Yəni, ikinci oyunda 6, üçüncü oyunda 8, dördüncü oyunda 13 komanda olanda biz bildik ki, artıq biz düzgün yolu tutmuşuq. Sadəcə olaraq öz üzərimizdə işləmək tələb olunur. Komandalar sağ olsunlar, o iştirakçılar sağ olsunlar, öz fikirlərini bildirirdilər, şərhlərini qeyd edirdilər, harada nəyin düzəlməsini və ya öz onlara daha nə maraqlı olduğunu qeyd edirdilər. Biz də təbii ki, bütün bunları nəzərə alırdıq. Başa düşdüyüm qədər sualları özünüz tərtib edirsiniz. Bəli, bəli, biz sualları yazırıq, soruşuruq. İştirakçıların istəkləri, arzuları, ümumi, yəni oyun qəşəng maraqlı keçsin deyənə o səviyyədə edirik. Yəni bizim məqsədimiz deyil ki, biz ən çətin sualları soruşaq, heç kim cavab verə bilməsin və əksinə ən asan sualları soruşaq, hamı cavab versin, maraq olmasın. Fibonacci tarixçəsində belə bir maraqlı hadisə olubmu? Olubmu sizin yadınızda qalan? Hər dəfə yadınızda salıb. Hər oyun maraqlı bir tarixçədir. Bir oyun keçirmişik və orada bir mərhələ var idi. Halda ki, çətin bir, uzun bir sözü əksinə oxumaq lazımdır və onu çevirib, yəni ki, hansı sözü tapmaq məqsəd var idi. Və biz nəzərdə tutmuşuq ki, normal insanlardasa bir dəqiqədə maksimum 3 söz tapa bilər. Amma qarşımıza bir maraqlı bir insan çıxdı və dəqiqədə bir 10 dənədən çox söz tapdı və axırda soruşduq ki, bəs bu nədən olur? O deyir ki, mən uşaqlıqdan hobbidir, mən sözləri tərsinə oxuyuram və hər sözü mən eşitəndə mən onu tərsinə oxumağa çalışıram və yadımda saxlayıram. Şirkətlərin özləri də gəlirlər, deyirlər ki, yəni biz əməkdaşımızın belə bir potensialının, belə bir tərəfinin, belə bir kompetensiyanın olduğunu heç bilmirdik. Və bu baxımdan o bizim bugün müəyyən qədər şirkətlərin HR-ları ilə də yaxşı münasibətlərimizin olmasının tərəfi odur ki, onlar görürlər effekti. Nə gözəl. Bu sadəcə əyləncə deyil, həm də korporativ yanaşmadır, korporativ bir alətdir. O zaman biliklərinizi rəhbərliyə göstərmək istəyirsinizsə, intellektual oyunlara qatılın. Ona əlavə edərdim ki, oyun elə şeydir, bütün insanlar oynamağa xoşlayır. Yaşından fərqi olmadan, yəni ki, aslı olmadan və oyun zamanı insan öz bütün resurslarını mobilizə edir və hansısa bir xüsusiyyətləri üzə çıxır. Ona görə də yaxşı olardı ki, rəhbərlər öz işçilərinlə birgə oynasınlar və görsünlər ki, hansı talanta, hansı bir xüsusiyyətə onun işçiləri malikdirlər. Sənan, mən bilirəm ki, siz Fibonacci-dən əvvəl Grand Bazar oyununun müəllifi olmuşsunuz. Bu barədə nə danışa bilərsiniz? Bəli, mən masaüstü oyunlara artıq bir neçə ildir böyük marağım var. Mən başladım, əlbəttə, hamı kimi
oynamaqdan, daha sonra oynaya-oynaya kolleksiyamı artırdım. Bu gün də evdə 200-dən artıq müxtəlif oyun var və oynadıqca sizin artıq bir müəyyən özünüzün də oyunu fikirləşmək istəyiniz meydana gəlir. Bir oyun fikirləşdim, daha sonra onu dostlarla yoxladıq, oynadıq. Sırf belə deyək, acizə printerdə çap etdim, onun neçə də dizaynı yox idi. Sırf belə deyək, mexanikasını öyrənmək üçün marağa səbəb oldu. Həm dedik ki, bunu çap etsən, alarıq. Mən də düşündüm ki, niyə də yox. Fransız məşhur rəssam var, masaüstü oyunlar rəssamıdır. Onun artıq 20-dən çox böyük beynəlxalq layihəsi var. Onunla internetdə yazışdım. Çox simvolik bir qiymətə. Onu da qeydim ki, Azərbaycanda ondan 4 dəfə baha qiymət mənə dedilər, hələ təcrübə olmadan dizaynerlər. Amma bu təcrübəli dedi ki, bəli, mən şəkilləri çəkərəm. İllüstrator olaraq o çıxış etdi, daha sonra çap etdim. Dostlar ilk gündən, yəni dost tanış əlbəttə ki, bunu alır. Daha sonra biz bir çox yerdə nümayiş etdirə bildik. Mən o oyundan 2016-cı ildə dünyanın böyük masaüstü oyunlar sərgisində, Essen-də, Almaniyada keçirilir. Yəni 170 min adam gəlir 4 gün ərzində. Miqyas globaldır, çox böyükdür. Yəni bu dünyanın belə deyək, masaüstü oyunların hər il ziyarətgahı da bir belə deyək, dinləməsi. Hamı ora gəlir, çünki trend orada verilir. Orada çıxış etdi. Yəni mən şəxsən fəxr edirəm ki, təkcə Azərbaycan deyil, ümumiyyətlə Qafqaz ölkələrindən ilk dəfə mən çıxış etdim ki, o Grand Bazarla. Maraqlı oldu və artıq gördü ki, doğrudan da yəni bu iş bacarırıq, bu işi getdikcə çünki məşğul olduqca siz elmini də öyrənməyə başlayırsınız. Sırf marketingini, bəli, sırf ümumiyyətlə balansı, sırf riyaziyyatını, çünki istənilən oyunun əsasında düzgün riyaziyyat durur. Əgər o riyaziyyat ən zəif oyuncuya, ən güclü oyuncuya bərabər şansları yaradırsa və oyun bitənə qədər hər kəsdə maraq mövcud olursa, bəli, deməli o oyun düzgün oyundur, o oyun maraqlı oyundur, o yaxşı oyundur. Neçə dilə tərcümə eləmişdiniz? Bilirəm ki, bir çox dilləri tərcümə eləmişdiniz. Bəli, mən özüm onu burada Azərbaycan, Rus və İngilis dillərində çap etdim. Amma daha sonra bu, dediyim kimi, masaüstü oyun dünyası çox böyük bir ailə kimidir. Onu görəndə, misal üçün, heç mən özüm də sifariş etmədən, sırf oyunçular Holland dilinə tərcümə elədilər, Alman dilinə və Fransız dilinə tərcümə edib mənə göndərmişdilər ki, biz oynadıq və bunu bəli, internetdə də yerləşdirilib. Bu o baxımdan bəli, təbii ki, daha sonra da indi yeni oyunlar var. Onların indi biz müəyyən maliyyə imkanları olduqca çap edəcəyik. O artıq məsəl üçün oyunumun biri 13 dildədir. O da yenə bütün hamısı fərqli-fərqli ölkələrdən olan insanların köməyi ilə tərcümə edilmiş bir şeydir. Sırf yeni oyundur. Yeni oyundur, bəli, bəli. İnsanlar maraqlanır, öyrənir, orijinalı ingiliscə oxuyurlar, daha sonra dəqiqləşdirici şüallar verirlər. Siz oynayırsınız onlarla onlayn, maraq olduqda biz tərcümə edərik, bizdən hədiyə. Necə oldu ki, sənəm, bilirəm ki, siz kimyəçi olmuşsunuz, sonra uzun müddət marketing sahəsində, iri banklarda çalışmışsınız. İsmail, siz də bilirəm ki, məhkəmə tipi ekspertı kimi çalışmışsınız bir müddət, IT sahəsində təsir almışsınız. Necə oldu ki, masaüstü oyunlara gəldiniz? Biz təkcə masaüstü oyunlara gəlmədik, yəni oyunlara gəldik. Oyun bir dediyim kimi biz bir komanda yoldaşıydıq, uzun müddət biz intellektual oyunları bir yerdə oynayırdıq və artıq oynadıqca siz, aydın məsələ ki, hər kəsin bir hobbisi olur, bizim də hobbimiz sırf oyunlar idi. Əsas təkan o idi ki, biz özümüz başa düşürdük ki, misal üçün, insanlar necə əylənir bizim şəhərimizdə, ölkəmizdə, cavanlar, yaşlılar necə əylənə bilərsən? Seçim çox məhduddur. Və biz elə fikirə gəldik ki, misal üçün, biz çox gözəl başa düşürük ki, hansısa bir səviyyədə, intellektual səviyyəsində olan insanlar, yəni ki, bir təsir alan insanlar. Onlar əlbəttə ki, bir-biri ilə ünsiyyətə girmək istəyir, yəni ki, tanış olmaq istəyir və s. və ilaxı. Və biz fikirləşdik ki, yaxşı olardı ki, hansısa bir belə klub kimi bir şey yaradar. Yəni, insanlar ola gəlib və səmərəli vaxt keçirsinlər. Bəlkə yeni bir bilik əldə etsinlər. Bəlkə bir tanışdıq, biznes tanışdıq, şəxsi tanışdıq və s. və ilaxı. Çünki bizim vaxtımız
Yəni ki, yeni tanışdıqlarımıza və ya hansısa bir networking deyirlər ona, onlara bizim vaxtımız yoxdur. Biz səhər çıxırıq işə, axşam gəldiyə və yorğunuq və bizim yəni ki, bir motivasiya yoxdur ki, biz harasa gedək. Oyunlar harada keçir? Yəni, gənclər harada bizdir? Məsəl üçün, Fibonacci filan yerdə keçilir və yaxud haradan öyrənsinlər bunu? İnstagramda var, Facebookda var. Amma ki, mən tövsiyə görərdim ki, bütün cavanlar intellektual oyunları oynasınlar. Çünki bu ilk növbədə inkişafdır. Bəli. İkinci növbədə də bu yaxşı bir dostluqdur. Komanda, görürsünüz, bir intellektual oynayan komanda üzvləri nəticədə bir hansısa bir gözəl bir biznesə gəlirlər. Ona görə yəni fərqli sahədə mütləq deyək ki, intellektual oyunlar və fərqli sahələrdə ola bilər. Amma bilirsən ki, ağıllı insanla iş görürsən, heç olmaz. Azərbaycanda da bir neçə nənə intellektual oyunların klubu var. Yəni onlar həm rus dilində, həm Azərbaycan dilində oyunlar aparılır. Çingiz Abdullayevin qəşəng bir sözü var, deyir: "Oxuyun. Mən demirəm, mənim kitablarımı oxuyun, amma sadəcə olaraq oxuyun." Yəni bizim də demirik, gəlin ancaq Fibonacci. Sadəcə olaraq yəni özünüzü intellektual oyunlarla, sual-cavablarda, hətta yəni siz hardasa oturanda iki dənə maraqlı faktı bir-birinizlə bölüşün. Çünki bu, baxmayın, insanın ümumiyyətlə həm inkişafına, həm davranışına, həm mədəniyyətinə təsir edir. Və bu baxımdan üstəlik yəni gələcəyi də düşünmək lazımdır. Bu gün bu faktı, bu gün elmi tədqiqatlar da bunu sübut edir ki, yəni beynini işlədən, yəni daim yeni biliklərə, yeni kompetensiyalara sahib olmaq istəyən insanlar Alzheimer-dən xilas olurlar. Yəni onlar ona düçar olmurlar. Onlar intellektual oyunlara, verilişlərə, kitablara maraq göstərsinlər. Və əminik ki, yaxşı məhsul, keyfiyyətli məhsul istəsələr Fibonacciyə də gələcəklər. Mən bundan əminəm. Bəs növbəti planlarınız nədir? Bizimlə bölüşə bilərsiniz? Bəli, bölüşə bilərik, yəni müəyyən qismi ilə. İndi mən müəyyən səbəblərdən artıq bir ildən artıqdır Rusiyada yaşayıram, Moskvada və bizim... Və orada da Fibonacciyə inkişaf etdirirsiniz. Bəli, indi məqsədimiz əsas da odur ki, biz artıq Moskvada B2B dediyimiz segmenti tutaq. Bəli. O bizim üçün daha vacib və prioritet məsələdir. Rəqabət orada güclüdür, amma düşünürük ki, artıq ortaya qoyduğumuz müəyyən o track deyirlər, history, bu imkan verəcək və tarixçəmiz yaxşıdır, bacarıqlarımızı da artıq orada nümayiş etdirmək istəyirik. Məqsəd odur ki, yəni doğrudan da Azərbaycandan ixrac olunan bir intellektual məhsul orada da özünü göstərsin. Azərbaycanda əsas İsmail indi dayanışar. Azərbaycanda əsas planlarımız odur ki, təkcə oyunu yox, oyunu gamifikasiyaya çevirmək və gamifikasiya nədir? Gamifikasiya hər hansı bir prosesin oyuna çevirməkdir. Və biz çalışırıq ki, bu gamifikasiya biznes üçün faydalı olsun. Hər üç istiqamətdə o faydalı ola bilər. Həm şirkətin içində, HR departamentin üçün. Misal üçün, sizə bir işçi lazımdır və siz yeni vakansiya açırsınız. Amma ki, öz şirkətinizin içində o insanı tapmırsınız, o xüsusiyyətlərə malik olan insanı. Və gamifikasiya vasitəsilə siz, ingilis dilində deyirlər ona, hidden talent discovery. Yəni, hansı gizli bir talantı əşkarlamaq, üzə çıxarmaqdır. Bunu siz yalnız və yalnız, biz onu danışmışıq, oyun zamanı edə bilərsiniz. Tez və mükəmməl səviyyədə. Çünki oyun zamanı bütün insanlar özünü sərbəst hiss eləyir və icebreaking və inteqrasiya məsələsi çox effektiv və çox qısa bir zamanda keçirilir. Planlarımız budur, yəni ki, bu istiqamətdə işləyirik. Mən seçinizdə uğurlar arzulayıram. Çox sağ olun ki, buyurub gəldiniz. Çox sağ olun, siz gəlin bizim oyunlarımıza. Mütləq gələcəm. Komanda ilə gələcəm. Gəlin sizin komandanı, Yesayken komandasını istəyirik. Doğrudan Yesayken komandasını yaratmaq lazımdır. Buyurun. Biz onu gözləyirik. Həmşə gözləyirik. Sizə də uğurlar, layihəniz maraqlıdır. Düşünürəm ki, bir çox insanlara, xüsusən gənclərə ilham verici bir veriliş olacaq, layihə olacaq. Ancaq fərəhlənməsini, böyüməsini, çiçəklənməsini arzu edirik. Çox sağ olun. Uğurlar. Çox sağ olun. Sağ olun. Yesayken bloqunu izləməyə davam edin və YouTube kanalımıza abunə olmağı unutmayın. Fibonacci oyununu da izləməyə davam edin. Fibonacci Games səhifələrində Facebookda və Instagramda izləyə bilərsiniz. Aşağıda qeyd olunacaq link.
Çox sağ olun ki, izləmişsiniz. Gələn görüşlərə dək.